bəylərinə baş verir burada. Səməd də gəlir, namizəd gəlir. Rəbiyə xanım. Bəli. Buyurun. Deməli, dairə seçki komissiyası 10 sali binədən 3-cü dairə seçki komissiyasının sədri İskəndər Əliyev qərar çıxardı. Qərara əsasən bizim şikayətlərimizin heç biri təmin olunmuyor. Əllərinin altında hazır rəy var idi. O rəyi adını dəyişdiriblər, bizim şikayətimiz üçün qoyublar. Biz çox maraqlı faktlar tapmışıq. İskəndər dairə seçki komissiyasının sədri İskəndər Əliyevin haqqında. Çox maraqlıdır ki, bu insanın, mən indi onun qohumlarının istəyirəm, oxuyam ki, hamısı MNSK-larda işləyirlər. 10 sali Binəqədi 3-cü seçki dairəsinin sədri İskəndər Əliyevin özəlləşdirdiyi dairədə hansı məntəqələrdə qohumları var. 11-ci MNSK-da Qafurova Rəqsanə İskəndər qızı, İskəndər Əliyevin qızı Vətəndaş Birliyi Partiyası adından katib. 12-ci MNSK. Qafurov Ramin Oqtayoğlu, İskəndər Əliyevin nəvəsi, Milli Dövlətçilik Hərəkatı adından üzv. 18-ci MNSK. Qafarzadə Gülnarə Oqtay qızı, İskəndər Əliyevin nəvəsi, Yeni Azərbaycan Partiyası adından üzv. 24-cü MNSK. Qasımov Vasif Rasimoğlu, İskəndər Əliyevin kürəkəni, Azərbaycan Sosial Rifah Partiyası adından katib. 25-ci MNSK Qasımova Ceyran İskəndər qızı, İskəndər Əliyevin Azərbaycan Sosial Rifah İskəndər Əliyevin qızıdır bu xanım. Azərbaycan Sosial Rifah Partiyası adından katib. 36-cı MNSK bu ensayə hərbi hissədədir. Orcov Səməd Əlioğlu İskəndər Əliyevin bazanağı, Yeni Azərbaycan Partiyası adından sədr. Deməli, burada 1, 2, 3, 4, 5, 6, 7 dənə MNSK-dan söhbət gedir ki, 7 MNSK-da İskəndər Əliyevin bilavəsində yaxın qohumu katibdir, sədirdir ya da üzvdür. Belə bir şəraitdə keçirilmiş seçkilərin şəffaflığına biz nə qədər güvənə bilərik? Və eyni zamanda belə bir şəraitdə həmin dairə seçki komissiyasının sədri bizim şikayətlərə necə baxır? Hansı şəffaflığına baxır? Məsələ bundan. 11-ci günü siz burada oturub aksi keçirdən zaman sizin hər hansı bir xəsarət yetirildi, ondan sonra haralara müraciət etdiniz? Deməli, 11-i yetirilibdir. 11-i burada bizim oturaq aksiya zamanı polis zorakılıq göstərdi. Düzü, mənim əlim donmuşdu. İlk başda mən biraz oturmaq istədim, durmaq istəmirdim. Yəni, qaldırdılar. Qaldıran vaxtı qolumu vurublar. Avtobusun içində biraz istəyən zaman baxdım ki, əlimin üstü şişir və barmağım qatlanmır. Semaşqaya müraciət elədik xəsarətlə bağlı. Semaşqada biləndən sonra ki, rengeni çəkdilər, gördülər qırıq var, rengeni əlimdən aldılar, məni də çıxartdılar çölə polis əməkdaşları. Ondan sonra bir neçə rəfiqəmlə travmatologiyaya getdim. Travmatologiyada da eyni hadisə baş verdi. Düzdür, ora biraz gec gəlmişdi, sarığı, həkimlər də biraz dirəşdi, sarığı bağlaya bildik. Gəlib oradan da bizi çıxartdılar, təhdid elədilər məni otağa salıb. Rəfiqələrimə dedilər, səni yox eləyərik də, qutar. Kim idi deyəndə? Şəkli var bizdə, mən onun şəklini yaymışam və onun haqqında da prokurorluğa şikayət vermişik həmin gün barədə. Araşdırılmasını tələb eləyirik. Sizin həyatı riskidir də bu, demək olar ki, sizi təhdid edirlər. Bəli. Nə üçün? Siz bu işin dalıca getməyəsizmi deyə? Həyatda onsuz da hər bir addımımızda bizə xəsarət gələ bilər, bilmək olmaz nə olur. Ancaq yəni bilavasitə həmin gün, 11-ci günü təhdid olunmuşam. Nə oldu? Başqa deyəcək əlavəni? Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Buyurun. Buyurun bəy, siz nə deyə bilərsiniz? Nə üçün buradasınız? Bilirsiniz ki, Müsavat Partiyasının ilkin rəyi və Müsavat Partiyasının bu seçkilərdəki mövqeyi hamıya aydındır. Ayın 29-una da Müsavat Partiyası və digər təşkilatçılarla bir yerdə, yəni D18, Ziyalı Partiyası və Müstəqil Namizədlər və Hərəkət Blokunun bircə qərarı var. Yəqin ki, daha qüvvələnməyib, o ayın 29-da da miting qərarı vermişik. Bizim yəni ki, ilkin rəydə də görsənilir ki, Müsavat Partiyası ilkin rəydə görsənilir kimi total saxlaçılıq baş vermişdir. Biz bir neçə dairənin deyil, bütövlükdə Azərbaycandakı seçkilərin yenidən keçirilməsinin tərəfdarıyıq və buna nail olana qədər də mübarizəmizə aparacağıq. Təşəkkür edirik. Bəlkə də İlham Əliyev üçün sonuncu şans da bu seçkilər və bu seçkilərin nəticələrinin ləğv edilməsini tələb edir.
ATV getdi içəri müsahibə alacaq. Məzahət xanov yalnız ATV-yə müsahibə verir. Mənim problem yoxdur, özür dilərim, dostlar. Yani şu an kışkırmağa ben ne kadar değilsem kışkırım. Yok ben de narazı kalamıyorum. Yok bildim. Halit bu ne demek? Gördüyünüz kimi vətəndaşlar, namizədlər öz səsləri tələbi üçün Mərkəzi Seçki Komissiyasının önünə toplaşıblar. Video sübutlarımız var idi. 8 məntəqədə protokol verilməsinə dair və 4 məntəqə üzrə isə bilətin sayıda xidmətləri göz çəkmişdir müşahidəçilər. Lakin bu sübutları da qəbul eləmədilər. Biz məhkəməyə gedirik, amma etiraz üçünlər digər namizədlərə dəstəkləyəndir ki, öz işimizin əslində MÇK-dan həll edilməli olduğunu inanaraq, MÇK-dan hələ də səlahiyyəti qalır ki, bu məsələləri nəzərdən keçsin, çünki şikayətlərimizdə asıl olmayaraq, öz təşəbbüsündən sübutları nəzərdən keçirməkdə bu məqsədlə biz bura gəlmişik və tək söhbət mənim dairəmdən getirir, bundan əvvəlkilərdə də bildirdim. Bu seçkilər üzrə bütün seçki dairələrdə pozitivlar olmasa da kifayət qədər məlumatlar var və bütün seçki dairələrinin nəticələri ləğv edilməlidir. Bütün seçki dairələrinin nəticələri ləğv edilməsi tələbilə biz bu gün bura yığışdırmayacaq. Bu seçki olmadı və yeni seçki keçirilməsi üçün əsaslar var. Yəni bu seçki legitim deyil, bu seçki nəticəsində seçilmiş deputatlar da bundan əvvəl deputatların legitim olmasıdır. Ona görə qeyri-legitim halın aradan qaldırılması və xalqın əsl təmsilçilərinin parlamentdə təmsil olmasına inanılmaz üçün buradayıq və gücümüz olan qədər də davam etməyə çalışacağız. Rəbiyə xanım, neçə gündür artıq siz etiraz edirsiniz, müraciətlər də etmişsiniz və bununla bağlı sizə hər hansı bir cavab verilmir? Dairə Seçki Komissiyasından bildirdilər ki, şikayətlərimiz təmin olunmasın. Çox absurd, biz şoya getmişdik iclaslar, bizi də çağırmışlar. Demək olar ki, şoudur. Hə, getdik ora. Tanıyıram məlim, məlim də mənə yaxşı tanıyıram. Nə dedin? Dairə Seçki Komissiyasıdır, yaxınlaşır müsabibə. Mənim bu demiş getmişdi. Biz demək olar ki, müraciət eləmişik, şou göstərdilər. Yəni o iclas deyildi. Bizə nağıllar danışdı və şikayətimiz təmin olunmadı. Artıq mən 2 gündür buradayam. 16-sı da etirazda olmuşam. 11-i də bu gündən də artıq 2 gündür buradayıq. 2 gündür buradayam və etiraz edirəm. Hələ ki, heç nə yoxdur, heç bir cavab. Onların verdiyi cavab sizi qani etmədi də, belə deyək. Onun cavab qani etmədi. Mən hətta dedim ki, mənim iclasda iştirak eləm, qərarı mənə yazılı surətdə verin, onu da vermədilər. Dedilər, get poçla göndərəcəyik ki, vaxt geçsin, vaxt uzansın. Ki, biz MSK-yə onunla bağlı şikayət edə bilmirik. Aydın. Hansı kanalda bizdə 13 kanal olmuş. Hakan Uçanlar bizim dostumuzdur. Mənim sevimli kanalımda kanal olmuş. Bizim dostlarımız. Buyurun. Buyur Ziya, sən başla. 95 sayılı seçki dairəsindən Mahmudov Ziya Mehracoğlu. Bu günlərim demək istədiyimiz odur ki, bayaqdan burada çıxış edirik, qeyd edirik. Sahib Aliyevi saxta şəkildə seçən Tərtər rayon seçki dairəsi Məzahir Pənovada təqdim edir ki, cavab biz burada şəffaf seçki olub. Biz namizədlər olaraq burada fikrimizi bildiririk ki, burada saxtakarlıq ən qədərdir. Hansı ki, Sahib Aliyev Çastın yolunu, hərbi hissənin yolunu tanımır, amma oradan 1600 səs Sahib Aliyevə çıxır ki, bizi 1700 səs çıxır. Bizi ümumiyyətlə hərbiçilərlə görüşdürmədilər, onlara özümüzü təqdim eləmədik, şərait yaratmadılar.
Və mən 500 imza toplamışam ki, mən o 500 imzanı bir kətdən yığaram, yığmışam da. Amma ümumi seçki günü mənə 700 səs verilibdi. Ümumiyyətlə mənə 700 səs çıxarsa, mən deputatlığa namizədliyimi vermərəm. Bunu açıq şəkildə qeyd eləmək istəyirəm. Sahib Aliyevin göstərdiyi, hansı ki bu ustalıqca, professionalca göstərdiyi ki, bu bizim videolarımızı montaj eləyib, orada çəkiliş aparıb ki, cüya mən onu alqışlamışam. Amma məsələ bu cür olub ki, bizim cəsarətli çıxışımız, orada qeyd elədi ki, Mahmudov Ziyanın cəsarətli çıxışına görə onun əlini sıxmaq istəyirəm. Mən də gənc kadr olaraq ona şərait yaratdım ki, əlimi sıxsın, o da bundan ustalıqca istifadə etdi ki, cüya mən onu səhvimi başa düşmüşəm, mən Sahib Aliyev kimlərin səhvini başa salıram. Başa düşmürəm mən, onun elələrini başa salıram. Buna aidin şəkildə bilsin. Mübarizəmiz də axıra kimi olacaq ki, biz demokratik şəkildə mübarizə aparırıq. İnşallah ki, bu işdə də cənab prezidentə güvənirik ki, ədalətli qərar çıxardacaq. Amma Sahib Aliyev kimlərinə həqiqətən də bizim bu günlərim rayonda aprel döyüşlərində, 2016-cı il aprel döyüşlərində Sahib Aliyev gizləndi, gəlmədi, tərtər cəmaatını tək buraxdı. Bu günlərim ölkə başçısı əmr versə, müharibə əmrini versə, mən bilirəm ki, yenə Sahib Aliyev qaçacaq. Həmişəki kimi, müharibədə iştirak eləməyib bu adam, döyüşdə heç bir fəaliyyəti olmayıb. Mən orada analar gördüm ki, aprel döyüşlərində o analar iki oğlundan birinin xəbəri yox idi. Amma Sahib Aliyev qaçıb evində oturmuşdu. Aprelin 5-ci günü səhv eləməmsə, bizim Nicat qardaşımızın dəfinində gəldi, qəbirsanlıqda iştirak elədi, oradan qaçdı, getdi. Digər tərtərdə şəhid olan igidlər hansısa bir ananın evladıdır da. Gərək ümumlu tərtərli olmalı idi ki bu. Bu günlərim Sahib Aliyev yalandan deyir ki, aprelin 2-sindən 8-inə kimi tərtərdə olmuşam. O gözünün içinə kimi yalan danışır Sahib Aliyev. Biz Sahib Aliyev kimlərinə rədd ol deyirik. Məzahir Pənahovada sözümüz odur ki, belə insanları dəstəkləyib cənab prezidenti xalqın gözündən, nüfuzdan salmağa çalışmasınlar. Xahiş eləyirəm, bu məsələdə çox ciddi yanaşsınlar ki, xalqın səsini oğramasınlar. Xalqı hakimiyyətə, devlətə qarşı qaldırmağa çalışmasınlar. Minnətdaram. Var olun. Belə tutuşlar. Mən bir neçə gəlmə Əliyev Vüqar Sabiroğlu, 95 sahili tərtər seçki dairəsindən deputatlığa namizəd. Mən bildirmək istəyirəm ki, bizim bura gəlməkdə əsas məqsədimiz tərtər əhalisinin hiddətini, nifrətini Mərkəzi Seçki Komissiyasına çatdırmaqdır. Biz ölkə hakimiyyətində göstərmək istəyirik ki, tərtərdə əhali bu seçkilərin saxta nəticələrini hiddətlə pisləyir, bu seçkilərin saxta nəticələrini qəbul etmir və deməli, tərtərdən üst-üstə 8 səs ala bilməyən bir adama 8678 səs yazılmasını tərtər əhalisi özünə təhqir hesab eləyir və bütün bunlara irad olaraq biz, deməli, bugün Mərkəzi Seçki Komissiyasının qarşısında yığışmışıq. Mənim buradan, deməli, çağırış elədim. Dünənlərimdə mən buradaydım. Mən Müxalifət Partiyasının dəstəklədiyi namizədiydim tərtərdən. Müsavat Partiyasının və Hərəkət Seçki Blokunun rəsmən dəstəklədiyi namizədiydim. Mənim bütün çıxışlarımı həm sizin televiziyaya, həm digər kanallara verdiyim müsahibələrimi Sahib Əliyev improvizasiya edərək ölkə hakimiyyəti qarşısında özünü sığorta etmək istəyir və göstərmək istəyir ki, bütün bunlar müxalifətin fikridir. Bütün bu etirazı müxalifət yaradır. Mən də bax məhz onun yalan deməsini sübut etmək üçün dünən buradan çağırış etdim. Tərtərin digər 10 namizədinə, onların böyük əksəriyyəti heç müxalifət namizədi deyil. Onlar da mənim səsimə səs verdilər, gəldilər. Bayaq da həm sizin kanala, həm digər kanallara müsahibə verərək tərtərdə baş verən rəzaləti, seçki adına baş verən üfunəti öz səsləri ilə burada səsləndirdilər. Və bununla da biz göstərmək istədik ki, istəyirik ölkə hakimiyyəti də bilsin ki, mənim səsim yalnız müxalifətin səsi deyil və tərtər əhalisi sadəcə
Sadəcə müxalifət namizədinin dili ilə etiraz etmir. Tərtər əhalisi ümumilikdə fərq qoymadan bu müxalifətdir, bu iqtidardır, bu müstəqildir. Bütün bunlara fərq qoymadan Tərtər əhalisi saxtakarlığa etiraz edir. Tərtər əhalisi onun iradəsinin zorlanmasına etiraz edir. Çox təəssüflər olsun ki, Tərtərə aidiyyəti olmayan bir adam 10 ildir müqavva kimi, 10 ildir dırnaqarası deputat səlahiyyətlərini icra edən bir adam artıq yenidən bir daha növbəti 5 illiyə deməli Tərtərin əhalisini parlamentdə təmsil etmək iddiasındadır. Biz buradan ona ar olsun deyirik, biz buradan o seçkiləri saxtalaşdıranlara ar olsun deyirik. Mən əvvəl müsahibələrimdə də demişdim, bir daha sizin kanalla, kanal vasitəsilə müraciət eləyib, Tərtərdə bu seçki saxtakarlığını həyata keçirən insanlara bu əhalinin nifrətini, hiddətini çatdırmaq istəyirəm və əhalimizdən də xahiş eləyirəm ki, həmən insanlara Dairə Seçki Komissiyasının sədri olsun, məntəqələrin sədri olsun. Bu saxtakarlıqda iştirak edən kim varsa, onlara salam verməyin. Sağ olun, var olun. Evet. Anarla Əzizə mənim çoğu salamımdır. Onlar mənim yaxın dostlarımdır. Denən Tərtərdən Vüqar özləri biləcək. Sizin adınız nə oldu? Görəcək, Natiq. Natiq, onun əməkdaşsınız, elə mi? Bəli, bəli. Salam deyin, yaxın dostlarımdır. Nə oldu? Sizi görməmişdim orada, ona görə soruşuram. Onda təzə əməkdaşsınız, hə, Natiq? Biz 3-4 ay. Allah bilər, sağ olun, yox, gəlin, bəli, bəli, sözə.